Bir insan hayatında ego varsa demel onun qorxuları da var. Egomuzu xəritəmizdəki günəş, qorxularımızı isə ayla əlaqələndiririk. Və bir səma cismi olaraq ay günəşlə qidalandığından, günəşlə bəsləndiyindən, əgər xəritəmizdə günəş toksikləşibsə, deməli ay da toksikləşib. Yəni üzə vuran ego idarə olunmaz haldadırsa, deməli o insanın qorxuları da idarə olunmazdı. Bizim xəritəmizdəki ay eyni zamanda bizim şübhələrimizi, bizim qorxularımızı, bizim paranoya tərəflərimizi və qısqanclıq yönümüzü də göstərir. Bütün bunların hamısı gedir xəritəmizdəki günəşin realizə olunmağını tələb edir. Bunlar bir-biri ilə bir sistem olaraq, bir hermetik sistem olaraq o qədər bağlıdır ki, bunu belə başa düşək ki, tərəzinin bir qolunu biz nə qədər təmin etsək, doldursaq, digər qol əgər boşdursa müvazinətini itirəcək. Və müvazinətini itirmiş istənilən sistem məhvə sürüklənir. Qorxularımıza qalib gəlmək üçün, həyatda məmnunluq hissimizi bərpa etmək üçün, paranoya tərəflərimizin öhdəsindən gəlmək üçün xəritəmizdə aya fokuslanırıq. Ancaq ilk öncə günəşə, günəşin pozisiyasına, həyatı təyinatdakı mövqeyinə baxmaq lazımdır.